Bugün bilik meydanımızda final döyüşü olacaq. İl boyu ən yaxşı nəticə göstərən 4 gənc intellektual ilin qalibi adı uğrunda mübarizə aparacaq. Və əlbəttə ki, üçüncü sual. Ədəbiyyat sualı. Bəli, bəli. Mənim indi dəqiq yadımda deyil, ədəbiyyatla aranız yaxşı idi, ümumiyyətiniz? Yaxşıdır əslində, amma yarışda nəsə mən ədəbiyyatla barışa bilmirəm hələ ki. Yaxı, baxaq. Niyəcə qarşıladılar sizi? Təbii ki, hər kəs təbrik elədi. Yəni, digər yaşlarıma nisbətən, məndən qat-qat böyük olmaqla nisbətən qalib gəldiyimə görə həqiqətən böyük nəticədir, mən belə düşünürəm. Təhsil şöbəmiz özü də təbrik etdi. Yəni, ümumiyyətlə, bütün rayonlara sevinmişik. Siz Salyana qayıtdınız və insanların, cəmatın reaksiyası necə oldu, avtoqraflar, şəkil çəkdirmək, necə oldu? Avtoqraf olmadı, amma şəkil çəkdirənlər çox oldu. Şəkil çəkdirənlər çox oldu. Qəbul imtihanlarında 660 bal yığaraq Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Dövlət və İctimai Münasibətlər Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin akademiyanın birinci kurs tələbəsiyim. Sonda Şərq peripatetizminin görkəmli nümayəndəsi, 11-ci əsr Azərbaycan fəlsəfi fikrinin sütunu Əbülhəsən Bəhməndiyarın sözlərini səsləndirmək istəyirəm. Bu, Azərbaycan dühası deyirdi. Elə adamlar axtarın ki, onlarla söhbət yaxşı kitaba bərabər olsun. Elə kitablar da axtarın ki, mütaliəsi filosoflarla söhbət edəksin. Bu, sətirlərə şər vermək məncə artıqdır. Onlara sadəcə əməl etmək gərəkdir.